Bura keçmiş kolxoz bazardı. Sonradan əsaslı təmir olunaraq, bugünkü gözəl müasir görkəminə qovuşub. Gəldi çıxdıq Gəncə bazarına, Gəncə bazarı və Gəncə səbəti. Deyilənə görə buradan hətta Bakıya da qəşəng Gəncə səbətləri gedir. Yəni sifariş verirsiniz Bakıdan, burada hazırlayırlar və göndərirlər. Problemsiz. Gedək qadan alım. Yox, qadan alım. Ağdamların sözüdür. Qadan alaram Gəncəlilərin sözüdür. Qadan alaram. Gəl. Oo, görək burada nələr var, nələr yoxdur. Gəl. Neçəyədir? 3 manat. Çəyələklər neçəyədir? 2 manatdır. 2 manat. Salam əleyküm qardaş. Kartoşkalar neçəyədir sizdə? 1.50-dir. Bu da Gəncə səbətidir də. İçərisində bütün nemətlərdən yığılır. Bu toy nişan üçün nəzərdə tutulub, yoxsa? Evlənməmiş oğlan da qız üçün aparlarım. Hə, bayramlarda zaxta yığılır. Dayı, bir şey soruşum. Burada məsələn, mən Bakılıyam, mən Bakıda yaşayıram da. Sizə məsələn sifariş verilsə, burdan özünüz belə səbəti yığıb göndərirsiniz. Bəli, bəli. Göndəririk, bəli. Nə yaxşı? Yüksək səviyyədir. Sifarişlər olur ümumiyyətlə rayonlarımızdan? Olur, ən çox Bakıdan olur. Bəli. Məsələn, nələr qoyursunuz səbətə? Səbətə bütün meyvələrdən də hamısını. İndiki vaxtda nübardır da, nə var? Alçadır, çiyələkdir, ərikdir, şaftalıdır, nektalindir, qarpızdır, yemişdir, qardalıdır, pomidor, xiyar. Hələ pulu çox olanlar ət də qoyur, bəndi də qoyur, o belə. Məsələn, bir səbət ortalama neçəyə başa gəlir? Varsa bir 150 manat. 150 manat, bir səbət 150 manat. Əslində yaxşıdır. Normaldır. Pis deyil. Bakı ilə sıravını təliyəndə heç olmasa bir 50-60 manat, 70 manat fərq var. Fərq var, hə, düzdür. Nə güzəl, buyurunlar. Çox sağ ol, dəyə. Buyurun. Hətta Instagram səhifələri də var, baxın. Oradan sifariş verə bilərsiniz. Zəng eləyirsiniz və yaxud da yazırsınız. Hazırda yəqin ki, nişan üçündür və yaxud da oğlan evinin, xanım evinə, qız evinə hədiyyəsi olacaq. Yavaş-yavaş yığılır. Görürsünüz, nemətlər artıq qoyulub. Yəqin ki, bunlardan da istifadə eləyəcəklər, çünki yanına qoyublar. Belə gözəl. Maşallah, mübarəkdir. Sağ olun. Yəqin ki, oğlan evi sifariş verib bunu qız evi üçün. Qız evinə, hə, nişan. Nişan üçündür. Aa, nə gözəl. Nişanlı mübarək. Qız. Nişanlı qız üçün hədiyyədir. Hədiyyədir. Nə gözəl. Nələr istəyiblər ki, qoyulsun? İstəməklə deyil, orada yığılan meyvələr içir. Hə, siz özünüz yığırsınız da. Bəli, bəli, yığırıq, özümüz yığırıq. Kələm qoyuruq, nüvəriyik, kartoşkasını qoyuruq, badımcan bibarını, xiyar pomidorunu, qardalısıdır. Şöytəlisidir, gilasıdır, çiyələmidir, əriyidir, hamısını yığırıq içir. Neçəyədir göyərtilər, xanım? Bura kim baxır, ümumiyyətlə, yoxdur. Bax, gedək o tərəfdən soruşuq, oranın cəmatı var. Xanım, ya bizi görüb üzün çevirdi, ya da ki, doğrudan da. Onun məhsullar deyildi, satdığı məhsullar deyildi. Gəlin buradan soruşaq görə göyərtilər neçəyədir burada. Day göyərtilər neçəyədir sizdə? 40 qəpik. Bir ədəd 40 qəpik. Gəncənin özünündür. Çəkilişə gələk səhər tezdən gəlim. Deyirsiniz, indi heç kəs qalmış. Siz nəyinsə dəstələr bağlayırsınız? Bax, xanım çox maraqlı dəstə bağlayıb. Bir neçə göyərtini bir yerdə. O hamısı bir yerdə. Qarışıq göy. Bir yerdən ötər o elə. 8 cürə göyün qarışırıq. 8 göyün qarışırıq. Bunun yəqin ən çox doğalıq alırlar, hə? Yox, dolmalı, bir də salata. Yaydan çox işlənir. Onun dəstəsi neçə olur sizdə? 50-yə 60-a. Şirin zaban da olsun, bazar olsun. Nə gözəl xanım deyə, gözlərini rəngin gördün. Bu nədir? Sirkələr. Mən bilən sirkə olmalıdır. Salam əleyküm. Bu nə gülüdür belə? O, şaxdərə.
Şahdərə nə maraqlıdır. O harda bitir? Buranındır. O şeyə görədir. İnsan bədənində olan səpki allergiyaza da görədir. Şahdərə. Allergiyan qarşısını alır. Bu lavandadır deyəsən. O daş yarpızıdır. Bu? Hə, daş yarpızıdır. Bəs o? O da daş yarpızıdır. Lavandavız yoxdur, hə? Hə, lavanda var. Lavanda. Yox, qoxusu gəlmir. Yox, lavanda olanda adətən qoxusu gəlir. Nehrə yağıdır, hə? Nə maraqlıdır. Görsən, bu pendirdir belə. Bəli. Pendirdir, saçaq, nədir? Saçaq pendirləri. Bu, nə qəşəkdirlər, ay xanım. Özünüz hazırlayırsınız bunları. Hamısını özünüz hazırlayırsınız evdə. Nə maraqlıdır, qəşəkdirlər. Aa, Gəncə qaymağı. Bax, gəldik, tapdıq Gəncə qaymağını. Bəh, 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 nə gözəldir, ay xanım. Özünüz hazırlamışsınız, hamısın? Bəli. Əhsən, əhsən. Neçə verirsiniz bunları? Çalışları belə 3 kilonu 10 manata verirəm. Qaymağın özünü 13 manata. 13 manata, hə. 700 qram da. 700 qram da, hə. 700 qramı 13 manata. Məndə də var, verim. Sizdə də var. Siz neçə verirsiniz? Gəncə qaymağını. Belə qabdadır. Hə, bu təzə qoyulub da, yoxsa? Dadına baxsanmı? Yox, hələ qalsın gəzək bazarı. Çıxanda gəlib götürərəm sizdən. Ki şey yaxşı qalsın, sərin qalsın hələ. Yaxşı, çox sağ olun. Bu nə bax tutu hazırlanır? Sən, yəni ev şəraitində hazırlanır, yoxsa haradan sağlıq eləyirsiniz ev şəraitində? Kim hazırlayır? Durdan. Hə, onu da inanmaq olar. Neçədir qiymətləri? 1-8. Hə, 1-8 manatdır. Ver də birini də. Dadına bax da, yox. Baxım da, baxım. Baxım. Dayı deyir, dadına bax, sonra al. Deyirəm mütləq. Gəncə qaymağı, nəhayət Gəncə qaymağı. Amma deyir, bu inəkdir, camış deyil. Deyir, fərq ondadır ki, camışınki daha yağlı olur, inəyinki isə o qədər də yağlı olmur. Mənə bir dəfə gəncəllər hədiyə gətirmişdi, mən hələ də o dadı axtarıram. Yaxşıdır. Day, bunu götürürəm. Çox xoşuma gəldi. Təşəkkürlər, çox sağ olun, bazar olsun. Aldıq 8 manata. Can, var olasın. O qədər də dayı xeyir duasını verdi ki, əminəm ki, bu uzun müddət yaxşı qalacaq. Gəncə qaymağı aldıq 8 manata bu bazardan. Əladır, superdir. Daha dirət də verəm. Yəqin elə bilib ki, biz də Gəncə qaymağı, Gəncə səbəti yığacağıq. İnşallah bir gün gəlib buradan növbəti səfər gəlişimizdə Gəncə səbətini özümüz yığarıq. Bu arada bu videonu izləyənlər mənə yazın görək, Gəncə səbətinə nələr qoyaq, Bakıya nələr aparaq, ümumiyyətlə Gəncə bazarından nələri məsləhət görürsünüz, nələri alıb aparaq Bakıya.